Şimdi ayı var ki o su al verilen meselesinde bir tane bir şey var. Su al verilen meselesinde. Su. Yani o deyici, yani sahabe deyici derim ben de bir tane bu ayı olmasaydı ben de su al verelim de peygamber sallallahu aleyhi ve sellem. Su al vermek size helaç ile de böyle bir nasıl öyle bir şey var. Hadiste gelir o. Hadiste gelir. O sual vermeyi ne zeydi ahi? Yani yani o da teslimiyet meselesidir de. Mesela bir mesele gelirdi, bir ay nazil olurdu. Peygamber sallallahu aleyhi ve sellem bir emr edirdi. Başlayırdılar sual vermeye. Yani hırdasılığa girmeye. Bu da yaxşı şey değil. Mesela Allah subhanahu ta'ala Yahudilere emirlemişdi ki bir dana ineği kesin. Buzov. Ha, geç kes de. Onlar başladılar sual vermeye. Yaşını, halını, rengini. Allah subhanahu ta'ala da elə yaş dedi, elə rəng dedi, elə hal dedi ki, yani işlənməsi, sarı ineği, harada tapacaksan. Yani onların sualları məsələni qəlizləşdirdi. Ona göre Peygamber sallallahu aleyhi ve sellem deyirdi ki, Halakal mutanaddimun. Halak oldu xırdasılıq edən. Dində xırdasılıq edən halak oldu. Dində xırdasılıq edən halak oldu. Dində xırdasılıq edən halak oldu. Müstəfə. Bir daha misal getirdim. Ona göre o misal məsələn Buxarıda gələn Ayşənin hədisi. Hansı ki Ayşə deyir ki bizə yəni Mədinənin kənarından ətlər gəlir. Biz bilmirik ki Bismillah deyilib deyilməyib. Peygamber sallallahu aleyhi ve sellem deyir ki Bismillah deyib yiyin. Şöyəsən, ona göre Şeyh İbn Baz'a bu məsələni sual verəndə İbn Baz bu hadisi dəlil gətirir və deyir ki, Muhammed sallallahu aleyhi ve sellemin sünnətinə müvafiq olan budur. Bir şey zahirən, nədirsə zahirən götürmək. Çünki Allah Resulü gedin, axtarın, araşdırın demədi. Dedi ki, Bismillah deyib ki. Ya Allah Resulü çətinləşdirmirdi. Asanlaşdırırdı. Və əvvəlki ümmətlərdir bu məsələ həlak eləmişdi, dində xırdasılıq məndir.